Həkim, yani onu mən bura gətirmişəm. Çox müalicə eləmişəm, xeyir olmayıb. Başım, bundan da başqa iki övladım var. Balacanım onun yanında qoyub gedəmirik. Bax, neyir? Bıçaq götürür. Bax, adi bir çolpanı diri-diri yolur, qanın onu yalıyır. Kim? Əhbəti, toyuğu neyir? Elə bir diri-diri soyur da dərisin. Toyuğu dərisin soyur? Qanı da ağza vurur. Qanı yalıyor, deyir, deyir, xoşum gəlir. Nədən əmələ gəlib ki, belə bu hadisələr? Babamın ürək etməsi var. Ürək də gedəndə ağız burun göyərir, sıvırıq ayılır. Mənim balam, gəl görür bura yanıma, belə fırlan görür. Ürək etmə deyək ki, axırıncı bir dənə toyuq var idi. Qara toyuquydu da deyəsən, hə? Sən onu, neynədin o toyuğu, qara toyuğu? Öldürdüm. Öldürdün? Nə təm öldürdün toyuğu? Qara toyuğuydu, hə? Pis toyuğu. Nəyin öldürdün, nə yedin onu? Sənə baxırdı. Burada bir məsələ də var. Biz cəmiyyətə də, bizi izləyənlərə də bir mesaj olaraq göndərək ki, olur ki, ucqar kəndlərimiz var, olur ki, onlar, məsələn, uşaq bayaq toyuqla bağlı bir hadisəni danışdı. O hadisəyə hamı baxır, sevinir, hətta gülürlər, hətta sevinirlər. Yəni, bunların, görürsünüz, burada psixologlarımız əyləşib, burada bizim ziyalılar əyləşib və çox düzgün olaraq ata müraciət edib verilişə və burada o nəticəyə gəlib ki, əslində bu atanın dediyi problemlər çox böyük bir problemlərdir, çox qlobal bir problem və bunun çözülməsi üçün uşağın üstündə psixiatrlar işləməlidir, psixologlar işləməlidir, nə qədər onun üzərində işləmək lazımdır ki, uşaq o vəziyyətdən çıxsın. Ona görə, əgər sizlərdə də belə bir hallar baş verirsə, ailədə, uşaqda, yəni uşaq artıq adekvat uşaq deyilsə və digər, bayaq Nurana xan da çox gözəl qeyd elədi ki, digər uşaqlardan fərqlənirsə, demək ki, mütləq müraciət eləmək lazımdır ki, bu problemi çözülsün. Utanmadan çəkinmədən. Bəzi valideyn...